Salam değerli futbol severler, değerli Qarabağ severler. Ölkənin ən aktiv idman YouTube kanalını izləyirsiniz. Ekrana yaxın oturun. Olduğu zaman maraqlı dəqiqələr sizi gözləyir qarşıda. Ona görə də gəlin keçək vaxt itirmədən məlumatları sizin nəzərinizə çatdırmağa. Sizlər isə şərhlər bölümündə fikirlərinizi yazın. Sizə ilk oyunda Qarabağ komandası öz meydanında Viktoriya Plzeň komandasını üstələyə biləcəkmi və ümumi iki oyunun nəticəsi necə olacaq? Qarabağ komandası qrup mərhələsinə yüksəlməyi bacaracaqmı? Xatırladıram bir daha. Artıq play-off mərhələsinin oyunudur və bu mərhələdə qalib gələn tərəf, iki oyunun nəticəsinə görə qalib gələn tərəf qrup mərhələsinə yüksələcək. Dəyərli izləyicilər, ona görə də siz də öz fikirlərinizi yazın. Biz də analizlərimizi və oyun öncəsi baş verən hadisələrin maraqlı açıqlamaları sizin nəzərinizə çatdıracağıq. Analiz və proqnozlarımızı da bugün yekun buraq. Dəyərli izləyicilər, sabah isə artıq oyun barəsində danışacağıq sizlərlə, dəyərli izləyicilər. Viktoriya Plzeň komandasının Bakıya gələcək heyəti bəlli olub, dəyərli izləyicilər. Bu komandanın əsas heyətindən 7 üzvünün Bakıya gəlməməsi barəsində də sizlərə məlumat çatdırdım. Daha doğrusu heyətdən 7 nəfərin biri zədəli olsa da, digər 6 nəfəri klub özü Bakıya gətirməyib, heç də zəif futbolçular deyil. Bunlar zəif olduqlarına görə deyil. Sadəcə seçim etməli olub və 23 ən belə deyək, fəal futbolçunu seçib Bakıya gətirib. Digər 7 futbolçunu isə Bakıya gətirmək ki, bunların da kifayət qədər tanınmış və yaxşı futbolçulardır. Mateş Trusa Bakıya gələ bilməyib, mərkəz hücumçusu, 11 nömrə altında çıxış edən futbolçu. 350 min avro dəyəri var bu futbolçunun. Bundan əlavə Ferencvarosla Qarabağa qarşı çıxış etmiş futbolçu Fortuna Basiyədə Bakıda oynamayacaq. 90 nömrə altında çıxış edən bu futbolçu yeni transfer olunub Ferencvaros klubundan. 800 min avro dəyəri var bu futbolçunun. Marco Alvir də yarım müdafiəçi, uzma meyilli yarım müdafiəçi də yeni transfer, Maribor'dan yeni transfer olan bu futbolçu da Qarabağa qarşı Bakıda oynaya bilməyəcək. 400 min avro dəyəri var bu futbolçunun. Kristi Goçe 400 min avro dəyərində, yenə də 5 nömrəli futbolçu, mərkəz yarım müdafiəçisi, yeni transfer olunub Karvina klubundan, dəyərli izləyicilər. Radim Reznik də Qarabağa qarşı oynaya bilməyəcək. Bu futbolçu barəsində sizlərə məlumat verim. Bu futbolçu Qarabağa qarşı 2016-cı ildə çıxış edib, hansı ki o iki görüşün nəticəsində Viktoriya Plzeň komandası növbətə mərhələyə yüksəlib ki, Qarabağ komandası bugün, daha doğrusu bu mövsüm, bu məğlubiyyətin, daha doğrusu növbəti mərhələ arzularının yarımçıq qalmasının qisasını almalıdır ki, həmin oyunda Radim Reznik iki oyunda da iştirak edib, 14 nömrə altında klubun heyətində sağ yarım müdafiə, sağ müdafiəçi kimi çıxış edir, 500 min dəyərində qiymətləndirilir, hal-hazırda transfer dəyəri. Filip Kasa 35 nömrə altında çıxış edir və 650 min transfer dəyəri var. Mərkəz müdafiəçisidir, hündür boylu bu futbolçu. Petr Peşsa isə zədəli olduğu üçün Qarabağla oyunu buraxmalı olub. Gördüyünüz kimi 7 futbolçu Qarabağla oyun üçün Bakıya gətirilməyib. Digər 23 futbolçu isə Qarabağla oyun üçün Bakıya gətirilib ki, əsas heyət üzvlərinin demək olar ki, əksəriyyəti Bakıdadır. Qapını yəni ki, yenidə yandırıq, Stanik qoruyacaq. 3 milyon dəyərində dəyərləndirilən bu qapçı. Hücumda isə yenə də Jan Klimet, Tomaş Xori və René Deliçi görə biləcəyik. Xatırladım ki, ən məhsuldar futbolçuları Jan Klimet və Tomaş Xori'dir. Bundan əlavə ən bahalı futbolçuları da Bakıdadır. Bu komandanın Kalbaç, Qulça və Stanik hər üçü, Stanik qeyd etdiyim kimi həmin qapçı idi, 36 nömrə altına çıxış edən hər üç futbolçu Bakıda Qarabağa qarşı oyunda çıxış edəcək. Açıqlamalar var hər iki tərəfdən, bu barədə məlumat verəcəm. İlk öncə isə bir daha bir məlumatı sizin nəzərinizə çatdırım. Qarabağın heyətində Kevin Medina'nın oynamayacağı dəqiqdir. Maxim Medvedev də zədəlidir, yəni ki, o da oyunu buraxacaq. Bədavi Hüseynov və mərkəzdə Bəhlul Mustafazadəni görə bilərik. Eyni zamanda oyunun gedişatında Rahil Məmmədova da Qurban Qurbanov şans verə bilər. Xatırladım ki, Bədavi Hüseynov 2016-cı ildə
daha doğrusu 2016-cı ildə Viktoriya Plzeň komandası Qarabağ səddini keçməyi bacaranda müdafiənin mərkəzində deməli Bədavi Hüseynov da çıxış edildi. Həmçinin həmin oyunda Maksim Medvedev, Qara Qarayev, Richard Almeida da çıxış edib və Şahrıddin Məhəmmədəli isə ehtiyat oyuncular skamyasında olub və həmin vaxtda da baş məşqçi Qurbanov olub ki, bu oyun ona görə həm Qurban Qurbanov və məşqçi heyəti üçün, həm də adlarını sadaladığım 5 futbolçu üçün qisas oyunu kimi qiymətləndirilə bilər. Qarabağın heyətində bir daha vurulan Kevin Medina zədəlidir, Maksim Medvedev zədəsindən qayıtmacağı tam dəqiqləşməyib, ola bilsin ki, oyunda iştirak etsin. Ancaq ehtimal olunur ki, oyun praktikasında nəzərə alaraq Qurban Qurbanov yəqin ki, onu meydana buraxmayacaq, hətta zərəsini bərpa etdiyi halda. Bundan əlavə ilk oyunda sarı vərəqə alsa Leandro Andrade, Ramil Şeydayev, Marko Veşoviç, Kural Bayramov və Marko Yankoviç sarı vərəqə alsalar ilk oyunda növbəti oyunu buraxacaq, oyunu buraxmalı olacaqlar. Ona görə də bu futbolçular çox diqqətlə yanaşmalıdırlar bu oyuna. Çünki rəqib bu futbolçuları tələyə salmağa çalışacaq. Xüsusilə onların hər adi toxunuşuna qarşı elə reaksiya verəcəklər ki, sanki böyük bir xətər yetirdilər, zədər vurdular və yaxud onları hansısa təxribatı çəkə bilərlər ki, hakim onları sarı vərəqə ilə cəzalandırsın və növbəti oyunu buraxsın, cavab görüşünü buraxsın. Viktoriya Plzeň komandası ən azından burada əlverişli nəticə əldə edib, cavab görüşündə də qalib gəlmək istəyəcək, lakin ümidimiz və inamımız olur ki, Qarabağ komandası Viktoriya Plzeňdən daha optimal vəziyyətdədir və daha yaxşı nəticə əldə edə bilər dəyərli izləyicilər. Hər iki komanda bir görüşü təxirə salıb, deməli, həm Qarabağ komandası Turan Tovuzda 3-cü turda tur çərçivəsində keçirilən oyunu təxirə salıb, həm də rəqib komanda bir oyunu, Brno ilə keçiriləcək oyunu təxirə salıb ki, bu görüşdən sonra cavab görüşünə yaxşı hazırlaşa bilsinlər. Rəqibin heyətində cəmi 2 futbolçunun 2 sarı vərəqəsi var. Bu, kapitan Hejla və Kopçin sarı vərəqələr, 2 sarı vərəqəsi var ki, onlar ilk oyunda sarı vərəqə, daha bir sarı vərəqə alsalar, növbəti maçı buraxacaqlar, dəyərli izləyicilər. Ümid edək ki, rəqibin heyətində bu futbolçular sarı vərəqə alacaq və cavab görüşündə də komandalarına kömək edə bilməyəcəklər. Çox güman ki, rəqib komanda Qarabağla oyuna bu heyətlə çıxacaq. Hücumda Çori və Kliment, yarım müdafiədə Kopic, Kalvac, Buça, Maskuera, müdafiədə Skuara, Hejda, Pernika, Havel və qapıda da qeyd etdiyim kimi ən bahalı futbolçuları Stanek olacaq yəqin ki, dəyərli izləyicilər. Çox da uzatmaq istəmirəm. Qarabağın heyəti barəsində də sizlərə məlumat verəcəm. Hansı heyətlə çıxacaq? Əslində, bir qədər öncə bu barədə danışdıq. Sizlər də öz fikirlərinizi yazarsınız. Qarabağ hansı heyətlə oyuna çıxmalıdır? Məsələn, qapıda yəqin ki, Şəhrüddin Məhəmmədəliyev olacaq. Müdafiənin sağında Marko Veşoviç, solunda Tural və yaxud Elvin ola bilər. Bu barədə siz də öz fikirlərinizi yazın. Bundan əlavə, yarım müdafiə xəttində, daha doğrusu, dayaq yarım müdafiə xəttində Qara Qarayev və Marko Yankovçin çıxış edəcəyini düşünürəm. Oyunun gedişatında Qurban Qurbanov, deməli, Richard Almeida'ya və Julio Romaya'ya da şanslar verə bilər yeni transferimiz, ən son transferimizə. Hücuma meyli yarım müdafiə xəttində sağda yenə də Kadi Borgesi görə bilərik. Mərkəzdə Filip Ozovic və solda Abdullah Zubir. Hücumun sivri ucunda isə İbrahim Abadiyə çıxış edəcək. Buna əminliklə deyə bilərəm, dəyərli izləyicilər. Siz də bu saydığım zonlar haqqında fikirlərinizi çatdırmağı unutmayın, dəyərli izləyicilər. Gəlin, bəzi açıqlamaları sizin nəzərinizə çatdıraq. Rəqib komandanın baş məşqçi orada açıqlama vermişdi. Çexədə olarkən açıqlama vermişdi. İndi isə fitness üzrə məşqçi deməli, açıqlama verib Pavel Harvat bildirib ki, Qarabağ bizim üçün arzu olmaz rəqibidir. Əslində, Qarabağı xeyli tərifləyib və rəqib topu əldə etdikdən sonra dərhal təzyiq yaradır və dərhal təhlükəli vəziyyətlər yarada bilir və məhsuldar
olmağı bacarır deyə Qarabağ haqqında bu fikirlərini bölüşdür. Digər bundan öncəki rəqiblərimizə nisbətən bu məşqçi açıqlamalarını biraz ehtiyatlı verir və eyni zamanda Mikhail Bilik də Qarabağla rəqib olmaq istəmədiyini bildirmişdi. Yadınıza gəlirsə, Ferencvarosla qarşılaşma öncəsi belə bir açıqlama vermişdi. Viktor Pizin biz növbəti mərhələyə yüksələrək isə Ferencvarosla qarşılaşmağı tercih edərdik. Çünki Ferencvarosla həm məsafə yaxınlığına görə, həm də ki, Qarabağ mənim üçün müəmmalı klubdur və daha çətin rəqib kimi görünür deyə vurğulamışdı. Digər əvvəlki klubların baş məşqçiləri kimi çox da Ekexana danışmırlar. Bu baxımdan biraz yaxşıdır. Ancaq bunların Ekexana danışmağı biraz bizim xeyrimiz olur bəzən. Qurban Qurbanov və onun yetirmələri cəzalandırmağı bacarır Ekexana belə deyə məşqçiləri və Ekexana klub üzvlərini. Qurban Qurbanov və Qara Qarayev də mətbuat konfransında açıqlamalar veriblər. Qurbanov bildirib ki, qrupa düşmək üçün son sınağımızdır və futbolçularımın hər birini qrupda oynamağa layiq bilirəm. Bu qədər əziyyət çəkib, bura qədər irəliləmişik və burada böyük əmək var. Bu vaxta qədər fərqli rəqiblərə qarşı oynadıq. Hazırda rəqibimiz digərlərindən tam fərqlidir. Çexiya futbolunun oyun intizamı ilə seçilir. Bunu Qarabağın baş məşqçisi Qurban Qurbanov Bakıda Çexiyanın Viktoria Plzeň komandasına qarşı keçirəcəkləri UEFA Çempionlar Liqasının play-off mərhələsinin ilk oyundan əvvəl mətbuat konfransında deyib. 50 yaşlı mütəxəssis Çexiyada atletik futbolun ön planda olduğunu bildirib. Bu cür komandalara qarşı oynamışıq. Biz daha çox güc sərf etməliyik. Bakıda və səfərdə çox dözümlü olmalıyıq. İnanıram ki, futbolçular bunu bacaracaqlar. Son sınavda faydalı çıxmağa çalışacağıq. Azarkeşləri yaxşı mübarizə və oyunla sevindirmək istəyirik. Maça maraq da çoxdur. Fanatların inanını qoruyub saxlamaq niyyətindəyik. İnanıram ki, tərəftarları razı sala biləcəyik. Qurbanov daha əvvəl bu komanda ilə yüzə gəldiklərini xatırladı. Mərhələ adayan tərəf onlar olmuşdu. Çoxlu qol imkanları yaratmışdıq. Amma onlar son dəqiqələrdə imkanı yaxalayaraq qol vurdular. Bəli, bir daha xatırladım, dəyərli izləyicilər. 1-0 Qarabağ komandası qalib gəldiyi halda son dəqiqədə, 85-ci dəqiqədə rəqib komanda qapımıza qol vurdu. Bizim qolumuz isə Muharrem 28-ci dəqiqədə vurmuşdu, dəyərli izləyicilər. Hər maçda mənim və komandam üçün böyük addımdır. İldən ilə təcrübəmiz artır. Daha çox təcrübə toplamalıyıq. Böyük təcrübə də bu oyunlardan qazanılır. Təcrübəli baş məşqçi bu il gərgin qarşılaşmanın çox olduğunu diqqət çatdırıb. Polşa, İsveçrə, Macaristan çempionla üz-üzə gəldik. Futbol bu ölkələrdən bizim düşünmədiyimiz şəkildə inkişaf edir. Onlarla qarşılaşmada çətinlik çəkirik. Həmişə futbolçularıma inanmışam. Rəqib haqqında tanışlıq verdikdə bunu diqqətlə, istəklə qarşılayırlar. Rəqib 5-6 futbolçu ilə sürətli hücuma çıxır və standart vəziyyətlərdən yaxşı istifadə edir. Son 6 oyunda vurduqları 15 qolun 7-sini standart vəziyyətlərini vurublar. Çalışacağız ki, meydanda bizə aid hissədə az olsunlar. Qəşəng. Bu çox yaxşı bir fikirdir. O rəqibi daim təzyiqdə saxlayıb, pressing eləyib, mərkəzdən keçməyə imkan verməmək lazımdır ki, onlar mərkəzdən bu yana keçməsələr standart vəziyyətlər də yaranmaz. Cərmə meydançamızın ətrafından cərmələr, künc zərbələri və yaxud penaltı və s. yaranmaz və rəqib də yaralana bilməz. Çünki onların yaralandığı ən effektiv iş, yəni budur, stadionda standart vəziyyətlərdən yaralanmaq və əks hücumlardan yaralanmaq. Çox diqqətli olmalıyıq. Nə əks hücuma, nə də standart vəziyyətlərin yaranmasına imkan verməməliyik deyə düşünürəm. Qurban Qurbanov müasir futbolda ev səfər amilinin olmadığını diqqətə çatdırır. Futbolçuların təcrübələri artır. Yəni, artıq yəni, daim qrup mərhələrində oynayan komanda bir gün Azərbaycanda, bir gün belə deyə, başqa ölkədə oynayır deyə hər hansı bir qonaq olduğu və yaxud ev sahibi olduğu fərq etmir. Çünki artıq adiləşir bu futbolçular üçün və Qurban Qurbanovun cavab görüşlərində bəzən və yaxud ilk maç səfərdə olduğu da görürsən ki, yəni ölkədə necə oynayırsa cavab görüşlərində də elə oynayır. Heç də əski oynamır, yəni səfər maçında. Ola bilər ki, hansısa klublar ev meydanda daha çox təzyiq göstərməyə çalışırlar. Ancaq Qarabağın oyunu səfərdə də, evdə də eynidir, dəyərli izləyicilər.
Qurbanov biletle bağlı yaranan problemle de bağlı açıklama verip klub adından üzr haqlı edib. Eğer burada klubun bir günahı varsa üzr istəyirik. Texniki problem səbəbindən belə bir məsələ problem yaranıb və azarkeşləri narazı salmamağa çalışırıq həmişə və çox təəssüf ki, belə bir hadisə baş verib. İstək maraq çoxdur oyuna, lakin stadion 29-30 min azarkeş tutur. Ümid edək ki, növbəti oyunlarda Olimpiya stadionunda keçirilir. Ancaq Olimpiya stadionunda da Qarabağ üçün o qədər uğurlu olmur. Siz nə düşünürsünüz bu barədə? Həm də stadionda azarkeşlə stadion arasındakı məsafə çox olduğu üçün rəqib üzərində azarkeş təzyiqi yaratmaq mümkün olmur və Qarabağ komandası da azarkeşlərin əslində bu alqışını, dəstəyini o qədər də hiss etmədiyi üçün mən düşünürəm ki, o qədər də uğur qazana bilmir belə deyək, o stadionda. O baxımdan Qarabağın Tofiq Bəhrəmovla növbəti maçlarını keçirməsi də gözlənilməlidir. Belə, bu barədə də sizlərə məlumat verdik. Nədən danışacaqdım bu barədə də? Deməli, artıq Qarabağ komandası maçı hazırdır mı? Mən deyərdim ki, hazırdır və kifayət qədər vaxtımız da oldu Viktoriya maçı hazırlaşmaq üçün. Bu maçın cavab qarşılaşması ayın 23 saat 23-də, 23.00-da keçirəcək. Ayın 24-də isə Çempionlar Liqasının digər oyunlarına yekun vurulacaq. 25-i isə güc çatma olacaq dəyərli izləyicilər. Bugün isə Çempionlar Liqasının deməli, İlk qarşılaşmalara artıq başlayacaq, play-off mərhələsinin ilk qarşılaşmalara başlayacaq dəyərli izləyicilər. Bu barədə sizlərə məlumat verim. Türkiyə çempionu Trabzonspor deməli Kopenhagenin qonağı olacaq. Eyni zamanda Mahir Əmrəlinin klubu Dinamo Zagreb Bodo Glimt-in qonağı olacaq və PSV Eindhoven klubu Rangers'in Şotlandiya klubunun qonağı olacaq. Yəqin ki, dəyərli izləyicilər, bugün bizim üçün çox maraqlı iki qarşılaşma olacaq. Dinamo Zagreb komandasının azarkeşlik edəcəyi bugün Mahir Əmrəli üçün. Mahir Əmrəlini də qrupda görmək istəyirik, qrup mərhələsində görmək istəyirik Dinamo Zagrebin heyətində. Ona görə də bugün həm ürəyimiz Dinamo Zagreb'lə, həm də qardaş Türkiyə Respublikasının çempionu Trabzonspor ilə döyünəcək. Ümid edək ki, həm Dinamo Zagreb komandası, həm də Trabzonspor komandası uğur qazanacaq ki, bu cütlüklərin favorit tərəfləri elə Dinamo Zagreb və Trabzonspor komandalarıdır. Siz bu barədə nə düşünürsünüz? Öz fikirlərinizi yazın şərhlər bölümündə. Xatırladım ki, bugün 3 ekranda da gördüyünüz kimi 21.00 yazılıb. Ancaq Bakı vaxtı ilə 23.00-da bu 3 qarşılaşma start götürəcək dəyərli izləyicilər Rangers, PSV, Bodo Glimt, Dinamo Zagreb, Kopenhagen, Trabzonspor. Bu qarşılaşmalar haqqında da öz fikirlərinizi şərhlər bölümündə yaza bilərsiniz dəyərli izləyicilər. Sabah isə Qarabağ komandası, Viktoriya Pilsen komandasını qonaq edəcək saat 20.45-də dəyərli izləyicilər. 18.45 yazılıb bura, 2 saat fərqimiz var və 20.45-də Qarabağ komandası Viktoriya Pilsen'i qəbul edəcək. Maccabi Haifa komandası saat 23.00-da Serbiya çempionu Srbina Zvezdanı qəbul edəcək. Dinamo Kiyev Ukrayna çempionu isə Benfica komandasını qəbul edəcək saat 23.00-da dəyərli izləyicilər. Cavab qarşılaşmaları haqqında da istəyirsiniz sizlərə elə məlumat verim dəyərli izləyicilər. Cavab qarşılaşma saat ayın 23-də. Hər üç oyun 23.00-da başlayacaq. Viktoriya Pilsen Qarabağ, Benfica, Dinamo Kiyev, Srbina Zvezda, Maccabi Haifa komandalarının cavab görüşünə çıxacaq. Ayın 24-ü isə Dinamo Zagreb komandası Bodo Glimt, PSV Rangers, Trabzonspor isə Kopenhageni sınağa çəkəcək cavab görüşündə. Və bununla da cavab görüşünə də görüşlərindən sonra artıq növbəti mərhələ, yəni qrup mərhələsinə yüksələcək 6 klubun adına aydınlıq gələcək dəyərli izləyicilər. Ümid edirik və inanırıq ki, Qarabağ komandası, Trabzon komandası və Dinamo Zagreb komandası bu 6 klubun daxilində olacaq. Hər 3 kluba uğur arzu edirik. Çünki Dinamo Zagrebdə Mahir Əmrəli, Trabzonspor qardaş Türkiyə Respublikasının klubu və eyni zamanda bizim hamımızın ürəyinin bir döyündüyü Qarabağ komandası bu ağır sınavlardan üzü ağ çıxacağına
inanırıq və ümid edirik. Siz nə düşünürsünüz? Fikirlərinizi yazın və eyni zamanda dəstəyinizi bildirməyi unutmayın. Videonu bəyənin, paylaşın, abunə olmayanlar abunə olub bildirişlər açıq tutsunlar ki, oyun barəsində ən maraqlı kadrları, ən maraqlı məlumatları sizin nəzərinizə çatdıracaq növbəti verilişdə dəyərli izləyicilər. Və son olaraq onu da xatırladım ki, 25-i püşkətmə olacaq qrup, Qarabağ qrupdakı rəqibləri, fərqi yoxdur, Avroliqada və yaxud Çempionlar Liqasında qrup rəqibləri məlum olacaq. Qrup oyunları 6 sentyabrdan Çempionlar Liqasında başlayacaq, 2 noyabra qədər davam edəcək, 16-da bir oyunları 14-15 noyabrda, 11-19 aprel 2023 tarixində 4-də 1, yarım final oyunları 9-17 may tarixində 2023-cü ildə keçəcək və final qarşılaşması Türkiyədə Atatürk Olimpiya Stadionunda keçəcək 10 iyun tarixində dəyərli izləyicilər. Bununla da bugünkü verilişə yekun vururam. Sizə dəstək olmaq və kanala abunə olub bildirişləri açmağa rica edirəm. Sağ olun, sağ olun.